وَاَنَّ الْمَسَاجِدَ لِلّٰهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahdu ve salatu ve selamu ala menle nebiye ve da'me ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Biz de Mali Arap harflerin öğrenildiği ve geçen dersimizde biz Mali Elif'ten danıştık. Elif B, T, T, T'de iki tane nöqtədir. Çünkü üç tane sisi olacak. Bir de S, peltey S, peltey. Deməli, sadece dedi ki, bu hərflər əvvəldə, ortada, axırda fərqli yazılır. Bu sərbəst şəkildir. Deməli, B, məsələn, B'ni götürürsək, bu sərbəstdir. Hələ hərifdən də bilmək olur ki, bu tərəfdə, bu tərəfdə qəbul etmir. Amma əvvəldə yazılanda B, məsələn, görürsünüz, bu tərəf, çünki sağdan başlayır axı. Bu tərəf bağlıdır, amma bu tərəf açıqdır. Orta, hər iki tərəf. Axır, gəlir, sonra gəlir sərbəstdə oxşayır tam. Artıq yenə bildirir ki, ondan sonra heç nə yoxdur. Hərif özü danışır, bildirir. Bunların da birləşməsi, yəni, nə rahatdır. Bir dənə hərif öyrənməklə, bir neçə hərif öyrənsən və əvvəl, orta, axır eynidir hamısı. Sadəcə bir dənə nəyə fikir verin? Sərbəstdə nöqtələr harda olur? Tam şəkilində. Sərbəstdə ortada, fikirəsiz ortada. Təkdişdə olanda əvvəl, orta, axır. Təkdişdə olanda deməli, fikir verin harda olur. Bir dənə bu sərbəstdə oxşayır, ona görə ortaya gəldi. Dişin altında. Hə. Deməli, B də, T də belə, S də belə. Sadəcə dedik ki, əlif isə, əlif. Sən fikir verirsiniz, B dörd dənə şəkli var. T-nin dörd dənə şəkli var, S-nin də dörd dənə. Əlif isə ya sərbəst yazılır, ya da özündən qabaq qəbul edir. Özündən sonra qəbul etmir. Çünki ərəb dilində biz dedik 28 hərifdir. Ondan 6-sı 2 şəkillidir. Bu cür. Yəni, sərbəst və özündən qabaq qəbul edir. Amma özündən sonra qəbul etmir. İndi o öyrənəcəksiniz. Ola bilə bilə çətin olsun. Rahatdır, rahat. Əsas qoxmayın, çəkinməyin. Deməyin, aa, nə çətin oldu. Hasantdır indi bir neçə hərif keçəndən sonra bir çox bir 10, 15, 20 hərif artıq yəni alınacaq, həm oxumaq, hətta yazmaq, inşallah. Deməli, biz artıq söz yaza bilərik. Məsələn, əb. Əlifin üstündən hərəkə qoyduq, kəsrə deyirlər ona. Daha doğrusu fəthə. Ə oldu, əb. Ə, əlif, üstündə xət çəkdiyi ə oldu, bu da bə. Sadəcə sual verə bilərsən ki, yaxşı, əlifdən sonra bə gəldi. Nə üçün bə sərbəst yazıldı? Axı, bə bu yazılmalı idi, birinci əvvəldə bu yazılır. Yox, dəli, əvvəldə yazılır. Amma əlif özündən sonra qəbul etmədiyinə görə və bə axırıncı hərif olduğuna görə mən sərbəsti yazdım. İnşallah aydın olacaq, inşallah. İndi bir təzə hərif götürək. Təzə hərifləri götürək. Deməli, demişdim, hər dərs olacaq 5-10 dəqiqə. Ən uzağı 10 dəqiqə. Deməli, bugün götürəcəyik əlif, bə, tə, fə. Cim hərfi, c. Necə yazılır? Nöqtə aşağıda. Cim. C. Bunu öyrənməklə biz öyrənirik. X. Və X. Nöqtə yuxarıda. Ha, bu ün təzə hərflərdir bunlar. Cim, Hə, Xə. Cim. Bu cürdür, sərbəst şəkillərini hələlik öyrənirik. Hə, boğaz hərfidir, bir də xə. Yaxşı, bulan da necə bə, tə, sə,
əvvəl, orta, axırı var. Deməli, əvvəldə necə yazılır? Yəni, birini öyrənməklə artıq üçünü də bilirsiniz. Bu da rahatdır ərəb dilini öyrənmək üçün. Cim, məsələn, birinci götürək cim. Cim, məsələn, bu sərbəst şəkildir. Əvvəldə necə yazılır? Belə. Fikirləriniz bu tərəfdən açıqdır. Orta, axır. Artıq bildirir ki, məndən sonra işinə yoxdur. Bir şey verdiniz. Elə bilin ki, mən bu sablaya birləşdirəcəm. Bir şey verdiniz, necə birləşdirdim. Gəlin, bunu cim eləyək. Bunu hə, bunu xə. Məsələn, hərəkələri də qoysaq. Hərəkələr bir şey, onu da deyim ki, hərəkələr əliflə, əlifin də yazılır, əlifsiz də yazılır. Məsələn, bax burada kim? Məsələn, cə, hi, xə. Şirəsiz, necədir? Artıq alınır kəlimələr. Cim, hə, xə. C, h, x hərfi. Məsələn, tutaq ki, yazaq, məsələn, indi artıq biz kəlimə yaza bilirik. B-ni birləşdirdik. Axırda bu hələ yazılır. Quyruğunu gətirdi, bildirdi ki, məndən sonra işləyən yoxdur. X, məsələn, xub və ya məsələn, əlif, indi əlif özündən sonra götürmür, qəbul etmir. Məsələn, əx yazmaq istəyirəm, əx və ya əxi. Məsələn, ə, x, axırıncı x-dır, birləşməyən, sərbəst. Ə, əxi, artıq fikir verirsiniz, yazılır və artıq oxuyursunuz. İnşallah siz, neyin, ev tapışırıq, bunlardan yazın, əliviz öyrəksin və xət, məsələn, xət belədirsə, fikir verin, sadəcə nəyə fikir verin, həm yazılışın gözəlliyinə də fikir verin. Məsələn, bu xətdirsə, xət, məsələn, fikir verin, xətdən aşağı düşə bilər, amma bura xətdən aşağı düşməsin. Məsələn, yazanda da, məsələn, belə, xət budur. Xətdən aşağı düşməsə. Xətdən aşağı düşə bilər ya sərbəst yazılanda, ya da axırda birləşəndə. Bu, bugünkü dərsimiz budur. Biləm, neçə dəqiq oldu? 5 dəqiq, 7 dəqiq, 8 dəqiq. Əlhamdülillah. İnşallah sonra davam edəcəyik başqa dərsimizə, başqa əliflərə. Allah kömək olsa, Allah islanlaşdırırsa. Ev tapışırıqın məşğul olun. Özünüzdən kəlimələr yazın. İndi bilən varsa yanınızda göstərin, oxusun. Belə rahatdır, heç nə. Əsas özü bir qorxuzma, sənə çətin gəlməsin, Hasanıddır, burada heç nə yoxdur. Allah kömək olsun. Əssəlamu aleykum, rəhmətullahi və bərəkatuhu.